Hər vaxtınız xeyir. Word-ün insert menyusu ilə davam edirik. Insert-in links bölməsində qalmışdıq. Bölmənin birinci əmri hyperlink əmridir. Yəni sənədə linklərin və keçidlərin əlavə olunması. Ya Ctrl+K ya da hyperlinkin üzərinə mausun sol düyməsini bir dəfə klikləyirik və bizə belə bir pəncərə açılır. Pəncərənin sol hissəsində olan 4 əmrdən istifadə edəcəyik. Yəni aktiv olaraq bu 4 əmrdən istifadə edirik. Birinci əmr gördüyünüz kimi web page yazıldığı kimi həm link əlavə edirik, həm də kompüterimizdə olan qovluqlara istinad edirik. İkinci hissə sənədimizdə olan bölmə başlıqlarını istinad edir. Üçüncü isə də yeni bir sənəd yaranır. Dördüncü də isə mail adresini istinad edirik. Gəlin bir-bir baxaq. Dedik, birinci verdiyi əmr iki funksiya daşıyır. Yəni, həm kompüterimdə olan papqalara, qovluqlara istinad edir, həm də link əlavə edir. Gəlin indi buna baxaq. Məsələn, belə bir sənəd var əlimdə, amma bu sənəddə müəyyən yerlər var ki, mən onlar haqqında linklər var, onlara istinad etmək istəyirəm. Necə? Məsələn, bu sənədi kiməsə göndərmişəm və burada görür ki, bəzi sözlər rənglərimi deyim, görünüşlərimi deyim, fərqlidir ki, linklərə istinad edə bilir eyni zamanda. Bunu necə edirik? Məsələn, bu gördüyünüz informatika sözünü haşiyəyə alıram, hyperlinki seçirəm və belə bir pəncərə açılır. Mən əvvəlcə onu kompüterimə istinad edirəm ki, məsələn, mənim kompüterimdə belə bir papka var. Bu papkada okey edirəm, ona daxil ola bilsin. Yəni kontrolu sıxlı saxlayıram və görürsüz mausun işarəsi kontrolu sıxlı saxladığım zaman həmin sözün üzərində dəyişir. Kontrolu sıxlı saxlayıram, mausun sol düyməsini bir dəfə klikləyirəm və məndən soruşur həmin papkaya daxil olaq. Yes eləyirəm və görürsüz həmin papkanın içərisi açılır. Bu nə ola bilər? Mövzular ola bilər. Yəni o sözü vuraraq həmin mövzulara daxil ola bilərsiniz. Dediyim kimi də bu işlərə görə dəyişən bir şeydir. Mən nümunəni indi öz ixtisasıma uyğun göstərəm. Siz bunu öz işinizə uyğun da istifadə edə bilərsiniz. İkinci bir funksiyası, məsələn, bu informatika sözünü seçərək ona link əlavə edirəm. Hyperlinki seçirəm və yenə də birinci pəncərəsində necə ki papkalar istinad edilirdi, eyni zamanda bu aşağıda adres, yəni ünvan hissəsinə də Google-da belə bir Wikipedia-m var və yaxud da hər hansı bir saytda linkim var. Həmin linkin kopyasını Ctrl+C götürərək, bax bu gördüyünüz haşiyə alınmış hissəni bu ünvan hissəsinə əlavə edirəm və OK edirəm. Və yenə də görürsüz, görünüş dəyişilibdir. Ctrl-u sıxlı saxlayaraq sol düyməni bir dəfə vururam və həmin linkə anında keçid alır. Gördüyünüz kimi. Deməli, birinci hissə hyperlinkin papkalara keçid və linkə keçid. İkinci hissə isə haşiyə alınmış sözü həmin sənəddə başqa bir səhifəyə yönləndirir. Məsəl üçün, ola bilər, bax burada görsünüz, digər mövzularım var və yaxud da digər hissələrim var. Bu testlərdə ola bilər. Məsələn, informasiya sözünü yenə də haşiyəyə alıram, hyperlinki seçirəm və ikinci hissəni seçəndə artıq mənə papkamda, belə deyək də, bölmə başlıqlarımı deyim, yəni istinad etmək istədiyim keçidləri göstərir. Mən OK edərək həmin sözün üzərində yenə də kontrolu sıxlı saxlayaraq klik edirəm və görürsünüz, istinad etdiyim bölməyə gəlir, düşür. Üçüncü funksiya hyperlinkin create a new document, yəni yeni sənədin yaradılmasıdır. Burada da dediyim kimi yenə də sənədi adlandırırsınız, hər hansı bir ad verirsiniz, OK edirsiniz və sənədiniz yaranır. Dördüncü hissə artıq yenə də Gmail-a keçiddir, yəni onu ünvana yönləndirirsiniz və s. Yəni hyperlinkin verdiyi funksiyalar, keçidlər və linklərdir. Keçdik link bölməsinin növbəti əmri bookmark əmrinə. Bookmark əmri nədir? Əlfəcin deməkdir. Belə deyim də, biz məsələn kitab oxuyanda, hər hansı bir sənədi işləyəndə, yəni hər hansı bir yoxlama aparanda təbii ki, hardasa fasilə edirik, dayanırıq və ora müəyyən bir əlfəcin yerləşdiririk və yaxud da bir qeyd qoyuruq ki, yəni gələn dəfə açanda rahat bir də əvvəldən baxmayım ki, harda qalmışdım, həmin yerə birbaşa keçid ala bilim. Word-də isə bunu etmək çox rahatdır. Bunun üçün, məsələn, tutaq mən bu yerdə bu bilik sözündə qalmışam və gələn dəfə daxil olanda harada qaldığımı rahat tapa bilmək üçün həmin bu bilik yerində bookmark əmrini seçirəm və mənə belə bir pəncərə açılır. Pəncərədə qaldığınız yerin həm haşiyəyə almalısınız, həm də həmin yerin, yəni o başlıq sözünü mü, yazısını mı, balaca bir hissəsini mütləq bura qeyd edin və add edin, yəni əlavə edirəm. Edirsiniz, sənəddən çıxış verirsiniz, yenidən daxil olanda harada qaldığınızı bilmək üçün bookmark əmrinə daxil olub, görürsünüz burada bilik əmri artıq aktivdir. Go to əmri var, yəni həmin yerə keçid almaq. Go to edərək gördünüz, haşiyəyə alır və sizə qaldığınız yeri göstərir.
Insert menyusunun növbəti bölməsi və növbəti əmri comment əmridir. Comment əmri də adından da bəlli olduğu kimi rəy bölməsidir. Amma burada rəydən də əlavə hər hansı bir sözə, cümləyə izah da yaza bilərsiniz. Məsəl üçün, bəzi kitablarda olurdu, bəzi sözlər yazılır, aşağıda kitabın ən aşağısında bir xətt çəkilir və orada onun mənaları yazılır, tərcüməsi yazılır və s. Yəni, bu artıq sizin işinizdir. Bunu sənədə necə əlavə edirik yan hissədə bir rəy bölməsi kimi? Hansı sətri və yaxud da hansı sətirdəki söz haqqında müəyyən bir şey yazmaq istəyirsinizsə, həmin sözü haşiyə alırsınız, comment əmrinə müraciət edirsiniz və görürsünüz, həmin söz haşiyə alınır, rəngi dəyişilir ki, indi burada yazacağım söz həmin söz haqqında rəydir. Və yaxud da digər səhifəyə, sənədə, səhifəyə, sətrə keçid alıram, yenə də sözü haşiyə alıram, yenə comment əmrini seçirəm, orada əlavə olunur. Üzərinə vuranda artıq mənə gəlir ki, burada yazdığım bu sözə aiddir. Yəni, bir sözlə, sətirlərimdən sözlərimə rəylərin əlavə olunması. Əgər rəy artıq lazım deyilsə, üzərində sağ düyməni seçərək delete comment edirsiniz. Əlavə edəmək üçün sadəcə sözü haşiyə almağınız və comment əmrini seçməyiniz kifayət edir. İzlədiyiniz üçün təşəkkürlər. Sualınız varsa comment bölməsinə və Instagramda direktinizə yazaraq ətraflı məlumat ala bilərsiniz.